Kitap oxumağın bir insana verdiyi 13 mühtəşəm fayda. Kitap sihirli bir əşya kimidir. Əlimizdəki səhifələrin üzərinə işlənmiş 32 hərfdən ibarət kombinasiyaları oxuyaraq, getmədiyimiz yerlərə gedib, başqaları kimi düşünüb, hətta fərqli zamanlara səfər belə edə bilərik. Kitabların insanlara qatdığı dəyər olduqca çoxdur. Hər şeydən əvvəl, kitablar daha yaxşı bir şəxsiyyət olmağımızı təmin edir. Bu siyahımızda kitab oxumağın bizlər üçün 13 faydasını sadalayacaq. 1. Oxumaq stresi azaldır. Sussex Universitetinin etdiyi bir araşdırma stresi azaldan ən təsirli yolun kitab oxumaq olduğunu göstərir. 2. Yuxusuzluq problemindən əziyyət çəkənlər üçün ən yaxşı üsul oxumaqdır. Sakitləşmək və yaxşı bir yuxuya dalmaq üçün ən ideal həll kitab oxumaqdan keçir. 3. Oxumaq insanların empati duyğusunu gücləndirir. Kitab oxuyarkən kitablardakı qəhrəmanların yerinə özümüzü qoyuruq. Qəhrəman fantastikadan ibarət olsa belə onunla empati qururuq. 4. Oxumaq beyin funksiyalarımızı sürətləndirir. Emory Universitetində edilən bir araşdırma kitab oxumağın bizi daha ağıllı etdiyini sübut edir. 5. Depressiyadan xilas olmaq üçün ən yaxşı yollardan biri kitab oxumaqdır. Bir müddət əvvəl edilən bir araşdırma fərdi inkişaf kitablarının depressiyadakı insanlar üçün faydalı olduğunu göstərir. 6. Oxumaq bizi daha da cazibədar edir. Ağıllı olmaq, cazibədar olmağın ən əhəmiyyətli faktorlarından biridir. Oxumaq da insanı daha ağıllı etdiyinə görə. 7. Kitab oxumaq həyatdakı çətinliklərlə daha yaxşı mübarizə aparmağımızı təmin edir. Ohio Dövlət Universitetinin etdiyi bir araşdırma kitab oxuyan insanların fərqindəlik səviyyələrinin yüksəldiyini, beləcə qarşılaşdıqları çətinliklərə daha yaxşı qalib gələ bildiklərini göstərir. 8. Kitab oxuyan insanlar daha sosialdırlar. Aparılan bir araşdırma kitab oxumağı sevən insanların fərqli mədəniyyətlərə aid insanlarla daha yaxşı ünsiyyət qura bildiklərini göstərir. 9. Oxumaq yaddaşı gücləndirir. Kitab oxuduğumuz hər an əslində beynimizi də inkişaf etdiririk. Edilən bir araşdırma kitab oxumağın beyindəki reaksiyaların yavaşlamağı azaltdığını sübut edir. 10. Oxumaq daha yaxşı yaza bilməyimizi təmin edir. Fərqli yazarların kitablarını oxuduğumuz zaman fərqli yazı stilləri görürük. Nə qədər çox şey oxusaq, yazı yazma mövzusunda o qədər çox şey öyrənirik. Bu da yazı yazma qabiliyyətimizin güclənməsini təmin edir. 11. Oxumaq bizi açıq fikirli və dostcanlı edir. Jurnallarda nəşr edilən bir məqalədə kitab oxuyan insanların daha açıq fikirli olduğunu və beləcə daha çox insanla dostluq qura bildiklərini qeyd edirlər. Oxumaq bizə daha yaxşı dinləməyə öyrədir. Aparılan araşdırmalar kitab oxuyan insanların oxumayanlara müqayisədə daha yaxşı dinləyici olduqlarını göstərir. 13. Oxumaq dünyanı daha yaxşı bir yer etmək üçün bizə güc verir. Daima kitab oxuyan insanların cəmiyyətə faydası kitab oxumayanlara müqayisədə 3 dəfə çoxdur. Bu da kitab oxumağımızın bizləri daha yaxşı insanlar etdiyinin bir digər dəlilidir. Əziz oxucum, gəlin daha çox kitab oxuyaq ki, daha mükəmməl şəxsiyyət kimi yetişməyimizdə özümüzə yardım edək.